her bir olmaq istəyirdi. Ben ayın 4-ü de mənə zəngin o sözü dedi. Anam axı qalacam. Sentyabrda gəlib 10 gün evdə qalıb qaydaram. Axı qalaram, səni də özüm saxlayacam. Başka hiç ne demeyeyim, dedi narahat olma, her şeyim yaxşıdır, dedim kripsen deyersen, burnundan alsan, dedi yok ana soyuqdur ama kişi dözer soyuq. Başka hiçbir şikayet eləmiyib oğlum mənə, yalan danışmaqdan qorxaram mən Allah'ın. Mən bilmirəm hiç ne dayı. Balamı istəyirəm, başka hiç istəmirəm. Akşam balamızı, Hüseyin balamızı geri istəyirik. Onun anası, mən, fəryadımız göyə qalxır, balamızı istəyirik. Balamızı qaytarsınlar bizə. Şimdən Hüseynimizi qaytarsınlar bizə. Siz harasını müraciət edəmsiniz, beynəlxalq qurumlardan? Bəli, hər yerə getmişəm, hər yerdə də məni yaxşı qarşılayıblar. Mən yox, hər kəs gəlin orası getmişik, deyiblər ki, axtarış nə olsa sizə xəbər veriləcək. Bu gün amma xəbər almamışdan qabaq internetdə uşağımın görüntülərinin xəbərini aldım. Uşağımın videolarını gördüm. Uşağımın şəkillərini gördüm. Uşağımın ayırtısını işittim. O erməni şərəfsizin ona zəhər deməyini işittim. Ay, ay, ay. Uşağıma heç bir qara yaxmasınlar. Mənim balam vətən xaini olan oğul deyil. Mənim oğlum şərəfli oğuldur. Bir əskərliyini çəkib, bu da ikincimdir. Balamı istəyirəm, balamı. Balamı istəyirəm, sağ-salamat səsinə qayıtsın. O qalan 5 ayında ləyəqincə əskərliyini çəksin, ləyəqincə mənim qapımdan girsin. Şərəfli adına girsin bu qapımdan. İnşallah, inşallah. Balamı istəyirəm, balamı. Səhvdən arası Beynəlxalq Qırmızı Xaç Komitəsindən də sizinlə maraqlanırlar. Bəli, vermişiyor ərzəs, xahiş eləmişik. Nə dedilər? Dedilər, narahat olmayın, hər şey yaxşı olacaq, geri gətiriləcək bu uşaqlar.